Hər vaxtınız xeyir. Ayır24-dəsiniz. Gündəmin növbəti buraxılışında sizi salamlayırıq və təhlillərimizə başlayırıq. Son günlərin ən aktual məsələlərindən biri Delta Plus və Delta ştammıdır. Biz buna Hindistan ştamları da deyirik. Təbii ki, koronavirusun yeni mutasiyaya uğramış növlərindən söhbət gedir. Hansı ki, 80-dən çox ölkədə artıq aşkar edilib və Dünya Səhiyyə Təşkilatının açıqlamalarına baxsaq, kifayət qədər həyəcan verici məqamlar var və həmin açıqlamalarda bildirilir ki, peyvəndlənən insanların sayının az olduğu ərazidə bu ştamın yayılma ehtimalı daha çoxdur. Nəzərə alsaq ki, bizə qonşu ölkələrdə, burada Gürcüstanı, Türkiyəni, Rusiyanı misal göstərə bilərik. Bu ştamma rast gəlinib həmin ölkələrdə və yoluxma sürətinə kifayət qədər təsir göstərib. Bu bizim üçün də ciddi bir məsələyə çevrilir. Azərbaycan ölkəmizə gəlmə ehtimalı çox yüksəkdir. Maraqlısı budur ki, bizim ölkəmizə də gələrsə necə davranılacaq və biz hansı fərqlilikləri müşahidə edə bilərik? Həm qapanmalarla bağlı, həm yoluxma sürətinə necə təsir göstərəcək. Eyni zamanda ölüm dərəcəsi də bizim üçün kifayət qədər ciddi narahatlıq doğuran bir məsələdir və çalışacağıq ki, məsələni studiyada həkimlə müzakirə eləyək. Tibb üzrə fəlsəfə doktoru, həkim infeksionist Vüqar Cavadzadəni dəvət etmişik. Vüqar həkim, xoş gəlmisiniz. Xoş gördük. Gəlin ilk olaraq Delta və Delta Plus ştamı barədə tam təfərrüatı ilə məlumat verək. Digər növ mutasiyalardan, koronavirusdan nə ilə fərqlənir və özünü hansı şəkildə, hansı fərqliliklərlə biruzə verir? Bəli, düz buyurdunuz. Koronavirus, yəni COVID-19 infeksiyası zaman keçdikcə ayrı-ayrı ölkələrdə belə deyək ki, mutasiya uğrayaraq həmin ölkələrin adı ilə bağlıdır. Misal üçün, Braziliya ştamı, İngiltərə ştamı, Hindistan ştamı və bu dediyimiz bu Delta ştamı ki deyirik, Hindistan ştamının yenidən mutasiya olunması nəticəsində, belə deyək ki, ikili mutasiya olunması nəticəsində əmələ gəlib. Onu qeyd edeyim ki, Hindistan ştamı İndoneziya Səhiyyə Təşkilatının belə deyək ki, ad verdiyi B1617 ştamıdır, Hindistan ştamı. Hindistan ştamı özü də yenidən mutasiya uğurladı və 3 alt qruplara bölündü. Onlar da nömrə verildi, onlara belə deyək ki, B1617-123. Burada B1617.2 Delta ştamı adlanır və Delta ştamı özü də sonradan mutasiya uğradı və Delta Plus meydana gəldi və bu da yenidən buna da belə deyək ad verildi, bu da adlandı B1617.2.1. Və son məlumatlara görə artıq Delta Plus'un özü də mutasiya uğrayaraq gedir. Bildiyimiz kimi biz bunu neçə dəfələrlə demişik, mutasiya mikroorqanizmlərin bioloji xüsusiyyətidir. Daim onlar mutasiya uğrayır. Bu onların bir xüsusiyyətidir. Bu, belə deyək ki, bioloji amillərin, sosial faktorların təsiri nəticəsində mutasiya uğrayır. Və bəzən viruslar insanların belə deyək, öz başına çox sayılı antiviral preparatlar qəbul etməsi nəticəsində də davamlı mutantların yaranmasına səbəb olur. Çox təəssüf ki, bugün dünyada bu sıra dərmanlar həddən artıq çox tətbiq edilir və bunlar da yeni güclü mutant ştamların yaranmasına səbəb olur. Onu qeyd edelim ki, viruslar mutasiya uğrayaraq çox sayda yeni ştamlar yaradır və bu ştamların böyük əksəriyyəti sayı etibarilə bunlar getdikcə zəifləməyə doğru gedir. Yəni, virulentlik, patogenlik dediyimiz xəstəlik törətmə qabiliyyəti getdikcə zəifləməyə doğru gedir. Amma bəzi hallarda isə Delta variantının olduğu kimi isə əksinə olaraq xəstəlik törətmə qabiliyyəti, yayılma xüsusiyyəti daha güclü formalaşmağa başlar. Delta variantı dediyimiz kimi 2 dəfə mutasiya uğramış bir forma. Digər bir, belə deyək ki, öz nəsli olan COVID-19-dan bir neçə fərqli xüsusiyyətlərinə görə fərqlənir. Fərqli xüsusiyyət ondan ibarət ki, daha kontagiozdur, yəni elmi dildə ifadə etdim. Yəni, yolxuculuq qabiliyyəti daha yüksəkdir. Yəni, əvvəlki mutasiya olunmuş formalardan 2 dəfə daha artıq yolxuculuq xüsusiyyətinə malikdir. Həkim, məsələn, bəzi ehtimallar irəli sürürlər ki, tutalım ki, 2 nəfər qarşı-qarşıya dayanıb, hətta sosial məsafəni də qoruyurlar və maska taxıblar. Amma yenə də onlar virusu bir-birinə keçirə bilərlər. Doğrudur fikir? Sözümü tamamlamaq fikrini dedim. Yolxuculuq yüksəkdir və hətta 2 məlumatlar var ki, açıq havada belə yaxın məsafədə insanlar bir-birini yoluxdurmaq xüsusiyyətinə malikdirlər. Bizim insanlarımızın gündəlik həyatda taxdığımız təbii ki, cərrahi maskalardır. Cərrahi maskalar onsuz da bizi 100% qorumur, haradasa qoruyuculuğu var.
yəni qoruma xüsusiyyəti daha çox N95 maskalardadır. Bunu dəfələrimiz demişik. Amma cərrahi maskalarda təbii ki, yolxuculuq xüsusiyyəti əgər insanlar qapalı məkanlara açıq məkanlarda sıx toplaşarlarsa yoluxma ehtimalı çoxdur. Digər bir xüsusiyyəti Delta virusunun ən çox bugün dünyada müzakirə olunan bir hissəsi uşaqlar arasında yoluxma hallarının çox olmasıdır. Yəni mutasiya olmuş forma digər sələflərindən fərqli olaraq, yəni mutasiya olunmuşlardan fərqli olaraq uşaqlar arasında xəstəlik törətmə hadisəsi daha çoxdur. Amma ümumən belə götürəndə onsuz da uşaqlarda ciddi olaraq nəticələrə səbəb olmur və ölüm hallarında elə bir ciddi nəticələrə müşahidə edilməyib. Amma biz baxsaq qonşu ölkələrimizə, tutaq ki, Rusiyada son həftələrdə ölüm halı getdikcə artmaqdadır. Yer gəlmişkən, bugün xəbər çıxdı ki, artıq Delta Plus ştamı da aşkar edilib Rusiyada. Bəli, Delta Plus da aşkar ediləcək. Delta Plus özü də bir neçə dəfə mutasiya uğrayacaq. Ola bilsin ki, Delta Plus-da mutasiya uğrasın və Delta Plus-dan daha belə deyək ki, güclü ştamlar əmələ gəlsin. Bunlar və hansı ştamlar əmələ gələcəksə, onların virulentliyi, patogeni necə olacaqsa, onu qabaqcadan demək çox çətindir. Yəni, fikrimi tamamlamaq istəyirəm ki, Delta və yaxud da Delta Plus uşaqlar arasında dedik ki, çox yayılır və yaşlılar arasında ölüm hallarının artmasına səbəb olacaq. Digər bir tərəfdən, deməli, bir sıra Avropa ölkələrində Delta virusunun, Delta variantının variantına yoluxan şəxslərdə daha çox onlarda boğaz ağrısı, burun axması, baş ağrıları, belə kimi əlamətlər daha çox müşahidə edilib. Hətta bir sıra orta yaşlı insanlarda mədə bağırsa pozunluğu ilə özünü bürüzə verib. Yəni, fərqli xüsusiyyətləri haradasa bunlardan ibarət. Amma ümumən götürəndə klinik olaraq delta ştamı biz xəstəyə baxaraq diaqnoz qoya bilmərik. Yalnız bunun diaqnozikası molekulyar genetik üsul vasitəsilə qoyulur. Vüqar həkim, dedik ki, qonşu ölkələrimizdə artıq var. Bizim üçün kifayət qədər təhlükəli bir məqamdır. Bilmərəm, ehtimallarınız nə qədərdir, neçə gün artıq Azərbaycanda da delta ştamı aşkar edilə bilər. Bunu da səsləndirərsiniz. Və eyni zamanda onu bildirmək istəyirəm ki, bugün ölkəmizdə vaksin olunan əhalinin sayında bilirsiniz, vaksinasiya sürətlə gedir və Dünya Səhiyyə Təşkilatı bildirir ki, məsələn, əgər vaksinlər bərabər şəkildə bölüşdürülsəydi, belə olmazdı, bu qədər mutasiya uğramış virus olmazdı, sürətlə yayılmazdı. Nəzərə alsaq ki, ölkəmizdə bu peyvəndləmə sürətlə gedir. Deyə bilərik ki, biz bu ştamlara qarşı daha rahat savaşacağıq, yoxsa yox? Biz maraqlı sualdır. Hesab edirəm ki, delta variantı təbii ki, bizim ölkəmizdə gəlib çıxacaq. Yəni, burada belə deyək ki, epidemik, kənar ölkələrdə epidemik alovlaşmalara baxdıqda, tutaq ki, Gürcistanda, Ukraynada, Rusiyada və Türkiyada olduğu halda təbii ki, bizim ölkəmizə də gəlib çıxacaq. Yəni, qabaqcadan epidemik proqnoz vermək çətindir. Amma ilkin olaraq öz düşüncələrimi demək istəyirəm. Yəqin ki, gələn aya ortasına və yaxud da axırına, yəqin ki, bizim ölkəmizə də aşkar olunur. İyulun ortasına. İyulun ortasına və yaxud da axırlarına aşkar edilə bilər. Yəni, bizim ölkəmizdə aşkar edilməməsi mənim fikrimcə mümkün deyil. Çünki yay ayda insanlar qonşu ölkələrə daha çox turistik səfərlərlə eləyirlər. Yerüstü nəqliyyat açıqdır və insanlar həmən ölkələrə daha çox səyahat edirlər. Bu olan halda təbii ki, bizim ölkəmizə gəlib çıxma ehtimalı var. Bizdə keçmiş bir praktika toxunmaq istəyirəm ki, 2019-cu ildə Çində, Wuhan şəhərində COVID-19 aşkar eləyəndə bir çox mütəxəssislər deyir ki, uzaq da bizim ölkəyə gəlib çıxa bilməz. Bir ay, ikinci ayda artıq bizim ölkəmizə aşkar edildi. Bunu Britaniya ştamı üçün də deyirlər həkim. Bildirirlər ki, deyilirdi ki, Britaniya ştamı gələcək, amma gəlmədi ki, bəlkə Delta ştamı da heç aşkarlanmaz ölkəmizdə. Mən səhv etmirəmsə, Britaniya ştamı bizim ölkəmizdə aşkar edilmişdi və bunun haqqında da məlumat verilmişdi. Səhv etmirəmsə, aşkar edilmişdi. Təbii ki, səhv etmirəmsə, sadəcə o qədər də əks-səda doğurmadı məsələ. Biz insanlar artıq bir il əvvəlki vəziyyətə baxanda artıq müəyyən qədər öyrəşiblər. Əgər, yəni bu COVID-in varlığı ilə artıq barışıblar və insanların böyük əksəriyyəti artıq bu xəstəliyi keçirdi. İnsanlar ətraflarındakı insanların xəstəliyinin sağalmasını gördülər və müəyyən qədər qorxu, təşviş artıq o qədər keçirmirlər. Yəni, artıq belə deyək ki, COVID-dən barışıb cəmiyyət.
Və sizin qeyd edilədiyiniz məsələlər də var. Yaydı, indi təyyarələr uçur, artıq yollar açılır bəzi yerlərdə. Ola bilər ki, bu da səbəb olsun ki, delta ştamı daha tez yayılsın. Bəli, təbii ki, dünyanın bugün, səhv etməmsə, 85-dən artıq ölkəsində artıq delta ştamı yayılıb. Bizdə Yunanlısa fikir verirsəniz, son günlərin statistikası qısa müddətdə görürsünüz, dünyanın 80 ölkəsində yayıldı. Yəni, yəqin ki, biz arzu edək ki, aşkar edilməsin. Yəni, bu isti havalarda yenidən qapanmalar olsun. İnsanlar artıq həm fiziki, həm psixoloji cəhətdən yorulub, yenidən ev şəraitinə qapansınlar. Təbii ki, bunu arzu etməzdik, amma hər halda ehtiyat da əldə vermək olmaz. Digər bir sualınızı cavab verməsin. Ümumiyyət Səhiyyə Təşkilatının vaksin barədə verdiyi açıqlama. Əslində, dünyada vaksin bölgüsündə çox böyük ədalətsizlik oldu ki, vaksinlər dünya ölkələri arasında düzgün bölünmədi. Hansı ölkələrdə ki, xəstəlik həddən artıq çox yayılıb, o ölkələrə belə deyək ki, vaksin ötürülmədi və yaxud da ki, çox az miqdarda verildi. Amma elə ölkələr var ki, orada xəstələnmə hadisələri az idi, amma onların normadan 2-3 dəfə artıq vaksin ötürüldü. Və bir növ Dünya Səhiyyə Təşkilatı da belə deyək ki, burada günahkardır və bu moderator rolunu oynamalı idi və dövlətlər arasında bu vaksin bölgüsünü düzgün aparmalıdır. Gündəlik yoluxma statistikasına nəzər salaraq vaksinlərin həmin ölkələrə ehtiyacı olduğu miqdarda çatdırmalı idi. Və əgər dünya ölkələri ötən bu 6 ay müddətindəki vaksinasiya tətbiq edilir, bu müddətdə vaksinasiya prosesi sürətlənsəydi, bəlkə də delta ştamı bu qədər yayılmazdı, bu qədər aşırı edilməzdi. Baxın, həkim qeyd etdiniz ki, təbii ki, təxmini bir proqnoz ola bilər. İyulun ortasına haradasa delta ştamı Azərbaycanda aşkar edilsə, əgər hesablasaq, həmin dövrə nə qədər insan bu sürətlə vaksinasiya oluna bilər və biz o virusu necə qarşılayacaq? Bilirsiniz, iki məlumatları ilə delta variantı, hətta iki dəfə COVID-ə qarşı vaksinasiya olunmuş şəxslərdə də aşkar edilib. Bugün tutaq ki, müəyyən Avropa ölkələrinin təcrübələrindən baxsaq, iki dəfə vaksin olan şəxslər delta ştamına yoluxub. Təbii ki, vaksinasiyanında vaksinin də özünün bir müddəti var. 3 ay, 6 ay. Bundan sonra insanlar xəstələnə bilir. Hətta təbii şəkildə insanlar COVID-ə tutulduqdan sonra, 3 aydan sonra xəstələnmə hadisəsi mümkündür. Yəni, bu vaksinasiyada uzaqbaşı insanları 3-6 ay müddətinə qoruya bilir. Yəni, ondan sonra insanlar yenidən xəstələnə bilir. Bəli, əgər vaksinasiya prosesi sürətlənsə idi, dövlətlər arasında bu çox sürətli şəkildə aparılsa idi, təbii ki, hesab edirəm ki, növbəti dəfə dünyada koronavirus infeksiyasının sizin dediyiniz kimi növbəti dalğası, bizim dediyimiz kimi epidemik alovlaşması məncə də bu qədər baş verməz. Bugün xüsusilə Rusiyada artıq epidemik bir alovlaşmadır. Gün ərzində nə qədər yoluxmalar var və hətta gün ərzində xeyli sayda ölənlər var. Və hesab edirəm ki, bunlar hamısı delta variantının və delta plus variantındır ki, son 2 həftə ərzində artıq orada çox güclü epidemik bir alovlaşma başlayıb. Vüqar həkim, COVID-19 pandemiyası ölkəmizə idxal olunanın bugünə qədər həkim kimi təhlilləriniz olub, insanlarda müşahidələr aparmışsınız, zaman-zaman davranışlarımız da artıq dəyişməyə başlayıb, öyrəşmişik və maraqlısı budur ki, bütün bunları nəzərə alaraq bizdə delta ştamı əgər gələrsə ölkəyə, bizim davranışımız, onun yayılma sürəti, eyni zamanda bununla paralel məsələn, hansı qapanmalara gedilə bilər? Bilirsiniz, qapanmalardan danışanda insanların psixologiyasına çox güclü təsir göstərir. Amma yeni bayaq qeyd elədim, artıq insanlar da müəyyən qədər barışıblar COVID-in varlığını. Bu tək bizim ölkəmizdə deyil ki, dünyanın 200-dən artıq ölkəsində koronavirus infeksiyası aşkar edildi. Əgər delta virusu Azərbaycana gələrsə, təbii ki, belə deyək ki, əvvəlcə hər birimiz ehtiyatlı olmalıyıq. Və bugünə kimi COVID-19-da hansı profilaktik tədbirlər aparılıbsa, burada fərqli bir profilaktik tədbirlər yoxdur. Eyni profilaktik tədbirlər aparılmalıdır. Və təbii ki, digər tərəfdən yaylardır. İnsanlar artıq bir çoxları istirahət mərkəzlərinə üst tuturlar, xarici ölkələrə üst tuturlar. Bu da yoluxma riskini artırır və ölkəmizə bu virusun ayaq açmasına zəmin yaradır. Və əgər belə deyək ki, ölkəmizə gəlib çatarsa, gündəlik yoluxmaların sayında əhəmiyyətli dərəcədə rəqəmlər meydana çıxarsa, yəqin ki, operativ qərarca hər hansı nisbətən sərtləşmələrə gedə bilər. Amma bu delta ştamı artandan sonra dünyada biz görürük ki, bir çox ölkələrdə artıq müəyyən cüzəşlərə məhdudiyyətlər qoyurlar. Son günlər aldığım tutaq ki, informasiya görürəm ki, İzraildə artıq qapalı məkanlarda onlar maska taxmağı ləğv etmişlər, yenidən artıq bərpa eləyirlər.
Ve Avropa ülkelerine de artık delta işlemi aşırı ilen ülkelerin vətəndaşlarına öz arazilerine gelmekte müəyyən məhdudiyyatlar tətbiq edilmeye başlayırlar. Təbii ki, bizde de müəyyən məhdudiyyatlara gidiləcək yəqin ki, yəni, biz son 3 dəfə bu artımdan sonra sərt karantin tədbirlərini təhlil etsə görərik ki, azalmalar nəyin hesabından baş verdi? Təbii ki, sərt karantin tədbirlərinin nəticəsində baş verdi. Sərt karantin tədbirlərinin tətbiq edilməsi həm yoluxmaların sayının azalmasına səbəb oldu. Yoluxmalar sayı azalarkən də ölüm hallarının sayının azalmasına səbəb oldu. Və digər bir həssas dönem ondan ibarət ki, sentyabrdan artıq orta və ali məktəblərdə tədrisə başlanılacaq. Əgər delta variantı bizim ölkə ayaq açarsa, təbii ki, yenidən tədrisin yəqin ki, hər hansı bir formada qapanmasına səbəb ola bilər. Bu da yəni istəməzdik belə olsun, amma epidemik durum bizə nəyi göstərəcəksə ona uyğun da addım atılacaq təbii ki. Həm də bir məsələ də var ki, biz profilaktik tədbirlərə az çox riayət etməyi öyrənmişik. Bəli. Vaksinasiyada artıq sürətlə bu prosesdə iştirak edirik. İstəməzdik ki, təbii ki, belə bir mənzərə olsun, amma bu bütün dünya üçün keçərlidir, təkcə ölkə üçün yox. Mən burada Britaniya ştamı ilə bir müqayisədə aparmaq istəyirəm və biz söhbət etdikdən sonra həm bu məlumatları biz araşdırdıq və Azərbaycanda da Britaniya ştamı qeydə alınmışdı, 3 nəfərdə Britaniya ştamı olmuşdu. Bəli. Siz də xatırladınız yəqin ki, patogenlik səviyyəsi barədə. Məsələn, o vaxt Britaniya ştamı ilə bağlı deyirdilər ki, yoluxma sürəti çoxdur, amma ölüm dərəcəsi o qədər azdır. Bunu nəyə əsasən təyin edirlər? Siz çünki dediniz ki, hələ ki Hindistan ştamı ilə bağlı belə dəqiq bir məlumat yoxdur ki, ölüm dərəcəsi çoxdur, yoxsa yox. Biz Britaniya ştamı ki, təbii ki, Britaniyada ilk dəfə aşırı illinir, ona görə ona elə ad vermişlər. Hətta Ümumdünya Səhiyyət Təşkilatı ona bir təslimat verirək, 1-1-7 nömrələnmişdi belə deyək. Və zaman keçdikcə, təbii ki, yeni başlayanda biz gördük ki, Britaniya ştamı daha sürətli yayılma xüsusiyyətinə malikdir. Hətta əvvəlki belə deyək, mutasiya olunmuşlardan 50% daha çox yoluxma xüsusiyyətinə malik idi. Və biz yoluxanlar arasında hətta ölüm hallarının bir o qədər yüksək olduğunu görmədik. Amma yoluxuculuq xüsusiyyəti çox idi. Yoluxuculuq xüsusiyyəti çox idi. Amma Hindistan ştamında yoluxuculuq xüsusiyyəti, əgər biz Britaniya ştamında deyirik ki, yoluxuculuq xüsusiyyəti 50-60% çoxdursa, təqribən deyək ki, yarım dəfə çoxdursa, amma Hindistan ştamında biz deyirik ki, mutasiya olunmuşdur, deyirik 2 dəfə çoxdur. Və digər bir tərəfdən də Hindistan ştamında, Britaniya ştamından fərqli olaraq deyirik ki, uşaqlar arasında yoluxma halları qeyd alınır və digər ən əsas Yunan sizə ölüm hallarına təbii ki Hindistan ştamında müəyyən qədər Britaniya ştamına baxanda ölüm halları burada biraz çoxdur. Fərqli xüsusiyyətləri əsasən bundan ibarət. Dünya Səhiyyə Təşkilatının da açıqladığı məlumatları biz hər zaman oxuyuruq və bəzi statlar var, onları mən səsləndirmək istəyirəm. Bildirirlər ki, sentyabr ayına qədər hər ölkənin əhalisinin azı 10%-ni və ilin sonuna qədər isə azı 40%-ni peyvənd eləyə bilərik və Dünya Səhiyyə Təşkilatından verilən açıqlamada qeyd olunur ki, sentyabr ayına qədər əlavə olaraq 250 milyon doza peyvənd tapmaq lazımdır. Sizcə iş bununla həll ola bilər, yoxsa yox? Bilirsiniz, yenə Ümumdünya Səhiyyə Təşkilatının üzərinə qayıdırıq. Əslində, Ümumdünya Səhiyyə Təşkilatının ölkələrə peyvəndlə təhciz etməsində və yaxud da ki, onun rol oynamasında çox zəif bir mövqe tutur. Yəni, ədalətli bölgüsünə bir kömək yardım göstərmir. Əslində, edə bilər amma. Edə bilər haradasa, kömək eləyə bilər. Baxın, yenə deyirik, müəyyən ölkələr çox əldə eləyir, müəyyən ölkələr heç əldə eləyə bilmir. Və ötən vaksinasiya 6 aydır da dünyada tətbiq olunur. 6 ay ərzində vaksinasiya olunanların sayı indiki real göstəricilərin dəfələrlə çox olmalıydı. Yenə qayda biz öz ölkəmizə. Bizdə təqribən 3 milyon insan ilkin vaksinasiyadan keçib, 1 milyondan artıq insan isə ikincili vaksinasiyadan keçib. Bu, ümumi götürəndə ikincili vaksinasiya alan insanların təqribən ümumi sayı bir 10%-dir. 10% göstərici təbii ki, azdır. İlin axırına qədər bu göstərici, əgər 6 ay müddətində bu 10% təşkil edəcə, bizim ölkəmizdə ilin axırına qədər də bir 10% əlavə təşkil edə bilər. Ümumi olaraq bir 20% ikincili vaksinasiya alan şəxslər təşkil edə bilər. Amma bir yunansı deyim ki, son həftələrdə bizim ölkəmizdə vaksinasiya maraq həddən artıq çoxalıb. Çünki müəyyən məhdudiyyətlər... Təşviq edici bəli, ki, müəyyən yerlərə, ki, tutaq ki, toylara, müəyyən qapalı məkanlara
vaksinasiya olunmayan şəxslərin buraxılmayacağı deyənə. Buna görə bu dəqiqə vaksinasiya məntəqələrində uzun növbələr yaranıb. Bu da müsbət bir haldır ki, insanlar artıq vaksinasiya olunmağa meyil göstərir və əgər belə davam edərsə, bəli biz payıza qədər yəni yüksək rəqəmlər, yüksək faizlər əldə edə bilərik. Onu da qeyd edəyim ki, biz sıra ölkələr vaksin tapmadığı halda bizim ölkəmizdə artıq 3-4 vaksin var. Yəni insanlarda seçim hüququ var. Hansı vaksini istəyirsə, o vaksinlərlə də vaksinasiya oluna bilər. Yəni nə qədər çox insanın vaksinasiyasına biz çox nail olsaq, bir o qədər infeksiyanın yayılmasının qarşısını alaraq, bir də növbəti dəfə epidemik alovlaşmalar, yəni artımlar baş verərsə, o artımlarda biz rəqəmlərin daha az olduğunu görə bilərik. Vüqar həkim, siz məsələləri şərh eləyərkən fikir verdim, uşaqların da bu ştamma yoluxması ilə bağlı artan rəqəmlərdən danışdınız. Bir neçə gün əvvəl, yəqin ki, siz də rast gəldiniz, uşaqların vaksinasiyası məsələsi gündəmdəydi, amma sanki məsələ ilə orada da qaldı, hələ bir xəbər gəlmədi. Bəli. Niyə sizcə? Bilirsiniz, vaksinasiya tətbiq olundu yuxarı yaş qrupları və tibb işçiləri arasında və bugünə kimi tətbiq olunan vaksinasiyalar, COVID-19-a qarşı vaksinasiyalar 3 mərhəlli sınaq mərhələsindən keçdi və sonra tətbiq olundu. Amma bugün uşaqlar arasında COVID-19-a qarşı tətbiq olunan vaksinlər klinik təcrübədən və yaxud da ki, mərhəlli fazadan keçməyib. Və bu sahədə hər hansı bir elmi tədqiqat işləri aparmayıb və yaxın nəticələr öyrənilməyib. Və onun üçün uşaqlar arasında bunun tətbiq edilməsi hal-hazırda qənaətbəxş deyil. Digər bir tərəfdən də onu da deyim ki, uşaqlar arasında götürsə epidemik cəhətdən yoluxmalar azlıq təşkil edir. Uşaqlar arasında klinik əlamətlər yüngül keçir, yəni xəstəlik yüngül keçir. Uşaqlar arasında ölüm faizi həddən artıq aşağıdır. Hətta 1%-dən belə aşağıdır. O halda COVID-19-a qarşı vaksinasiya uşaqlar arasında aparılması orta və yuxarı yaş qruplarına baxdıqda aparılması məncə hələ bir epidemik zərurət tələb etmir. Və digər tərəfindən yenə qayıdırıq məsələyə ki, uşaqlar arasında hələ ilkin olaraq vaksinasiyanın ilkin nəticələri bəlli deyil və elmi tədqiqat işləri aparılmıyor. Onun üçün bunlar biraz vaxt, zaman tələb edəcək ki, uşaqlar arasında tətbiq olunsun. Təbii ki, biz sizinlə paralel digər həmkarlarınızla da hər zaman həmsöhbət oluruq. Onlar bildirirlər ki, uşaqların yoluxdurma ehtimalı, qabiliyyəti daha çoxdur. Bəs bu aspektdən məsələyə baxsaq, onların peyvəndlənməsi zəruri ola bilər? Biz düzdür, fikirlə mən də razıyam. Uşaqların yoluxduruculuq xüsusiyyəti daha çoxdur və nəzərə alaq ki, uşaqlar qapalı məkanlarda daha çox olurlar. Yəni, məktəblərdə daha çox vaxt keçirirlər və məktəblə təbii ki, qapalı kollektivlərdir və yoluxma halı orada daha çox baş verə bilər. Amma digər bir yönansı da yenə qeyd etmək istəyirəm ki, hər bir vaksini tətbiq etməmişdən əvvəl onun klinik laborator tərəfləri öyrənilməlidir. Uşaq olmasına baxmayaraq, ilkin nəticələr olmalıdır. Yəni, ilkin olaraq tətbiq olunmalı, klinik sınaqlardan keçməli və ondan sonra uşaqlara tətbiq olunmalıdır. Yəni, burada yoluxma göstəricinin yüksək və yaxud az olması ilə bağlı deyil. Ola bilsin ki, uşaqlara tətbiq olanda hər hansı bir öyrənin nisbətən ciddi fəsad verə bilər. Biz bunu qabaqcadan deyə bilmərik. Onun üçün mütləq klinik sınaqlar lazımdır. Təxminən bir dəqiqə yarım vaxtımız qalıb. Bu delta ştamının ətrafımızda olduğu və bizə gəlib çatmağı çox böyük ehtimal olduğu dövrdə vətəndaşlara son olaraq məsləhətlərinizi verməyinizi xahiş edərdik. Bilirsiniz, bayaq da qeyd etdim ki, yay aydı. Təbii ki, insanlar xarici dövlətlərə turizm səfərləri edəcək və yaxud da xarici ölkələrdən bizə turistlər gələcək. Və insanlar və bu cəhətdən epidemik cəhətdən və bu faktorlar daha çox önəmli faktor daşıyır ki, biz xarici ölkəyə gedən zaman və yaxud da oradan gələn insanlarla kontaktda olan zaman delta virusu yoluxa bilərik. Və bu cəhətdən məhz insanlar ehtiyatlı olmalıdır və bu hissəyə daha çox fikir verməlidir. Çox sağ olun dəyərli məsləhətlərinizə və maraqlı şərhlərinizə görə biz sizə təşəkkür edirik. Tamaşaçılarımız üçün məlumat verək ki, tibb üzrə fəlsəfə doktoru, həkim infeksionist Vüqar Cavadzadə studiyamızın qonağı idi. Artıq 80-dən çox, hətta 85-dən çox ölkədə yayılan delta və delta plus ştamlarından danışdıq. Hindistan ştamından söhbət gedir və ölkəmizə gəlib çatması ehtimalı da çox yüksəkdir. Nəzərə alsaq ki, qonşu ölkələrimizdə də artıq aşkarlanıb yoluxmaya ciddi təsirlər də göstərir və bu dövrdə
həm profilaktik tədbirlərə riayət etmək, həm də vaksinasiya prosesində iştirak etmək bütün həkimlərin məsləhətidir. Biz burada efirimizi yekunlaşdırırıq. Gündəmin növbəti buraxılışlarında görüşəcəyik. Hələlik.